Çağırırız ona göre de bugün böyüğümüz özü bize konak gelir. Fatih İndivanı'nda ülkemizin en büyük radyo adamı Rahip Azeri. Ben istifade edeyim, bayramlarınızı tebrik eləmək istəyirəm. Çünkü en büyük bayram ötən ilin noyabr ayında oldu ve noyabr ayının 10'undan sonra biz yeni bir tarix yaşayırıq ve bu Noruz bayramı da həmin o yerin tarixin birinci hissəsidir. Bugün bayram akşamıdır ve belə adet var ki bayram akşamı mütləq evde olmaq lazımdır. Evde keçirmədiyiniz bayram akşamı çox olub? Elbette o kadar. İstər Noruz bayramında, istər yeni ildə iş yerində beraber olmuşuq bu illər ərzində bəzən. Hətta yadıma gəlir ki 31 dekabrda biz bir ilisi, yadıma gəlirsə mənim ayağım da gipsdəydi və elə gipsdi efiri bir yerdə başa vurduq və sonra avtomobilə əyləşdik, getdik mənim evdən yoldaşımı götürdük və sonra getdik qeyd eləməyə. Qeyd eləməyə, tamamilə doğrudur. Hər il Novruz bir həftəlik qonaqlıqlarla dolu bayramlara keçir. Adətən siz kim gilə gəlirsiniz? Fatih Bey, ən maraqlı orasıdır ki, atam həmişə danışardı ki, babam, adını daşıdığım Rahib Bey, Novruz bayramı axşamı günü, səhər-səhər o zaman keçlədə yaşayırdılar, səhər-səhər evdən çıxırdı və bütün qohum əqrəbiyə, hamı bir-birinin yanındaydı, keçlə bir o qədər də böyük kənd deyil və gələrdi, qapını açardı, salam eləyikim, bayramınız mübarək, əlində olan balaca hədiyədən paylayardı qohum əqrəbiyə və salamatçılıqdı, hə, sağ olun, salamat olun, bayramınız mübarək, keçdi növbəti. İndi şəhərdə yaşayırıq. Təbii ki, bütün bunların hamısını əksər hallarda telefonla həyata keçirir və mobil telefonlar çıxandan sonra deyəsən, heç qonaq getmək adətləri də yavaş-yavaş yaddan çıxır. Amma müəyyən adətlər var ki, bunlar hökmən olaraq, məsələn, qeyd olunur və məsələn, mənim yadıma gəlir ki, atam həmişə deyərdi ki, bayram axşamlarında cəmaat qulaq falına çıxır, evdə yaxşı şeydən danışır, kimsə gəlib pusa bilər. Və mənim də yadıma gəlir ki, mənim nişanım olmazdan əvvəl bacım gedib qonşuda pusmuşdu və orada da qeyri-müsəlmanlar yaşayırdı. Rus millətindən olan qonşularımız var idi və gördü ki, orada balaca nəvə də var idi. Nəvə nəsə istədi nənəsindən, nənə dedi, xaraşo, vsə uyudu xaraşo. Bacım elə sevincəyə gəlmişdi ki. Təsəvvür edirəm. Bəs öz uşaqlığınızın hansı Novruzunu heç unutmursunuz? Düzünü deyim ki, Novruzun qeyd olunması və o xatirələr elə, deyəsən, uşaqlıq və gənclik dövründə qalıb. Biz böyüdükcə bir balaca, bu elə bil ki, həmin o uşaqlıq sevinci ikinci plana keçir. Amma heç yadımdan çıxmayan adətlərdən biri odur ki, evdə ayın təxminən 16-sı, 17-si şəkər bura paxlava pişərdi. Qoğal adətən 2-3 nəfər yığışıb pişirərdi, amma şəkər bura paxlavanı anam özü eləyərdi. Və biz də böyük otaqda televizor oturub baxardıq və birdən o ətir gələndə atam həmişə deyərdi ki, o isti şəkər buradan getirin, bir dənə çaydan içək. Bu adət idi. Birinci şəkər bura sobadan, fırından çıxan kimi atam üçün gəlirdi. Siz indi artıq özünüz babasınız və maşallah, belə bir söz var, bütün babalar bunu işlədir ki, deyir ki, bir bunlar bizə gələndə sevinirəm, bir də bizdən gedəndə. Sizdə də elədir, yoxsa yox? Ki, mənim üçün o bizə gələndə sevinirəm, hər zaman doğrudan böyük sevincdir. Və atamın bir sözü vardı ki, o deyirdi ki, köhnə abşironlar deyirlər, dövlətdə dövə, övladda növə. Belə bir söz deyərdi və o nəviyə olan münasibətinə mən baxardım və düzünə deyim ki, o qədər də dərk eləmirdim. Çünki mənim evladım hələ balaca idi, mən yeni valideyn olmuşam və təbii ki, mənim də özüm hansı hisslərim var, amma baxırdım ki, o boyda kişi nəvəsi gələndə özü sağlığında öz adını vermişdi Kemala və gələndə yumağa dönürdü nəvənin qabağında. Mən mətəl qardım ki, necə bu dərəcədə zabitəli bir insan nəvənin qabağında belə yumağa dönə bilər. Amma indi başa düşürəm ki, nəinki yumağa. Anladım. Doğrudan çox şeydir ki.